Həftənin sonudur demək, təhlil vaxtıdır. Gəlin görək. Müharibədən sonra da öldürən silahdan, minalardan qurtulmaq nə qədər vaxta və neçəyə başa gələ bilər? Kəlbəcərdə itirdiyi qızılın yerini amulsar yatağı ilə doldurmağa çalışan Ermənistan bəs əlindən çıxan taxılın əvəzində niyə çətənə əkməyi qərar alır? Ter Petrosyan Köçəryana qarşı Ermənistanın daxili siyasəti yenidən 98-ci ilə mi qaytarılır? Rəqəmlər Qarabağın gələcəyindən nə deyirlər? Bu həftə Prezident İlham Əliyev Mina Təmizləmə Agentliyinin İdarə Heyətinin sədri vəzifəsinə təyin olunan Vüqar Süleymanovu video formatda qəbul edərkən xatırlatdı ki, böyük qayıdışın addımları hansı ardıcıllıqla atılacaq. Bu bir növ azad edilmiş torpaqlara dönüşümüzün ümumi alqoritmi də sayıla bilər. İlk addım və hazırki mərhələdə əsas prioritet sözsüz ki, minalardan təmizləmədir. Həftə ərzində Qarabağda 3 nəfərin minaların qurbanı olması problemin ciddiliyini bir daha təsdiqləyir. Mina təmizləmə işləri azad edilmiş torpaqlarda birinci dərəcəli vəzifədir. Bu vəzifə icra olunmadan hər hansı bir inkişafdan söhbət gedə bilməz. Və hətta hal-hazırda yolların çəkilişi ilə bağlı, dəmir yolunun çəkilişi ilə bağlı olan işləri də biz ancaq o əraziləri istihkamçılar minalardan təmizləyəndən sonra görə bilir. Ona görə istənilən orada fəallıq, istənilən inkişaf minalardan təmizləmə işindən asılıdır. Ona görə həm biz sürəti artırmalıyıq, eyni zamanda minalardan elə təmizləmə işi aparılmalıdır ki, yenə də deyirəm, o işlər başa çatandan sonra hər hansı bir təhlükə olmasın. Dünyada mina təhlükəsi ilə üzləşən təkcə biz deyilik. Hazırda 70 ölkədə 110 milyon minanın olduğu təxmin edilir. Müharibə Allahının bu yatmış ölüm tısbağaları öz qurbanlarını çox uzun müddət gözləyə bilirlər. Hətta 2-ci dünya müharibəsi zamanı bastırılmış minaların günümüzdə patlaması hallarına da rast gəlinir. BMT-nin statistikasına əsasən dünyada hər 20 dəqiqədə bir nəfər mina patlaması nəticəsində həlak olur. Yəni, siz bu verilişə baxıb qutarana qədər hardasa bir nəfər minaların qurbanı olacaq. Ümumiyyətlə, minalar çox paradoksal silahdır. Bir tərəfdən o, qadağan edilib. 1980-ci ildən başlayaraq BMT-nin minalar əleyhinə aktiv kampaniya aparılması nəticəsində 1997-ci il dekabrın 3-də Ottawa müqabiləsi imzalandı. Bu sənəd piyada əleyhinə minaların istehsalını, satışını, işlədilməsini yasaqlayır. Hazırda 133 dövlət onu rəsmən imzalayıb. Düzdür, nə biz, nə də Ermənistan onun iştirakçısı deyilik. Üstəlik, Amerika Birləşmiş Ştatları, Rusiya, Çin kimi iri dövlətlər də Ottawa konvensiyasına qoşulmuyublar. Amma bütün hallarda planetin 3-də 2-sindən çoxunun imzalaması ondan xəbər verir ki, minaların necə yaramaz bir silah olduğunu bəşəriyyət dərk eləyir və ondan qurtulmağa çalışır. Bir minanın istehsalı və bastırılması maksimum 30, zərərsizləşdirilməsi isə minimum 300 dollara başa gəlir. Hər şey metodlardan və onların effektivliyindən asılıdır. Metodlar isə xüsusi öyrədilmiş seçovullardan peklərə qədər dəyişir. Məsələn, hər kəs Apopo şirkətinin saytında 9 dollardan başlayan qiymətlə xüsusi öyrədilmiş seçovulu himayəsinə götürə və onun minalamış sahədəki qəhrəmanlıqları haqqında video hesabatlar ala bilər. Amma heç bir metod təklikdə tam effekt vermir. Buna görə də pek təsvirləri, minatralları əl ilə axtarış birləşdirilir ki, 100%-ə yaxın nəticəyə nail olunsun. Bu mümkündür. 1992-ci ildə ağır vətəndaş müharibəsindən çıxan Mozambik dünyada ən yüksək mina təhlükəsinin olduğu ərazilərdən idi. Fəqət 2015-ci ildə minalardan tam azad ölkə elan olundu. 22 ildə orada 44 min kvadrat kilometr ərazidən 200 mindən çox mina çıxarılıb. Orta hesabla 1 ilə 2 min kvadrat kilometr ərazi düşür. Qeyd edək ki, Qarabağda təxminən 14 min kvadrat kilometr ərazi təmizlənməlidir. Amma indi metodlarda daha da müasirləşib və sürət artıb. Vaxtı ilə bastırılmış minaların sayına görə dünyada ilk yerdə olan Əfqanistan da 2023-cü ildə minalardan tamamilə təmizlənmiş ölkə elan edilə bilər. Görülməli işin həcmi nə qədər çox olsa da, sözsüz ki, Azərbaycan da tezliklə minalardan tam qurtulmuş bir ölkə olacaq. Minaların ən yaramaz cəhəti odur ki, onlar müharibə qutarandan sonra da öldürməkdə davam edirlər, özü də dinc insanları.
Ona görə minaların yüksək effektivliklə təmizlənməsi sözün birbaşa anlamında həyati əhəmiyyət daşıyır. Son illərdə bu istiqamətdə texnologiyalar xeyli irəli gedib. Elə maşınlar, mexanizmlər, texnika var ki, o işi həm sürətləndirir, həm də ki, işi keyfiyyətlə aparmağa imkan verir. Ona görə baxın, dünyanın aparıcı istehsalçıları olan şirkətlərin ən müasir texnikası ölkəmizə gətirilməlidir. Çünki bundan işin keyfiyyəti və sürəti asılı olacaq. Bizim keçmiş köçkünlərimiz 30 il vətən xəsrəti ilə yaşayırlar. Ona görə mina təmizləmə işləri elə aparılmalıdır ki, qısa müddət ərzində biz bərpa işlərinə start verə bilək və beləliklə ondan sonra vətəndaşlar öz torpaqlarına inşa işləri başa çatandan sonra qayıda bilsinlər. Dövlət başçısının dediyi həmin texnikaların bəzi vahidləri artıq ölkəmizə gətirilib. Onların biri qardaş Türkiyədən alınan MEMAT adlı maşınlardır. Müharibə vaxtı Bayraktarlar erməni texnikası necə effektivliklə sıradan çıxarırlarsa, savaşdan sonra da MEMATlar erməni minalarını eyni uğurla zərərsizləşdirəcəklər. Bunu deyərkən nəyə əsaslanırıq? Həmin maşınların taktiki texniki göstəricilərinə. Türkiyənin asfalt şirkətinin istehsal etdiyi mexaniki mina təmizləmə təchizatı MEMAT qardaş ölkənin hərb sənayesinə növbəti uğurlarındandır. 500 metr məsafədən idarə olunan maşın torpağın 25 cm dərinliyinə enməklə saatda 1 km sürətlə hərəkət edərək minaları axtarır. 3 ədəd kamera ilə təchiz olunması onu kənardan idarə edənlərə 360 dərəcə görüntü imkanı yaradır. MEMAT minaları partlatmaq üçün həm də zəncirvari zərbə mexanizmindən, həm də şumlama üsulundan istifadə edir. Amma konstruksiyası elədir ki, müxtəlif əlavə periferiya qurğuları da qoşmaq olar. O, demək olar ki, bütün relieflərdə işləyə bilir, bu isə Qarabağ üçün xüsusilə vacibdir. Sıradan çıxan hissələrini asanlıqla və sürətlə dəyişmək olur. Sınaqlar zamanı MEMAT bütün siniflərdən olan, o cümlədən 8 kilogramlıq trotil minalara qarşı da yüksək effektivlik nümayiş etdirib və beynəlxalq sertifikat alıb. Bu qurğulardan həm yaşayış məntəqələrimizin, həm də əkin üçün yararlı olan ərazilərin minalardan və partlamamış döyüş susatlarından təmizlənməsində istifadə olunacaq. Hazırda əkin sahələri xüsusi prioritetlər sırasındadır. Çünki mənfur düşmən bizim torpağımızı da vəhşicəsinə istismar edib və azad edilmiş torpaqlarda təkcə taxıl altında 90 min hektar torpaqdan mənfur düşmən qanunsuz istifadə edib və qanunsuz varlanıb və artıq mənim göstərişimlə vaxt itirməmək üçün bütün güclər səfərbər edildi və müharibə başa çatandan sonra dərhal bu işlərə mən start verdim və deyə bilərəm ki, payızlıq əkin də aparılmışdır. İndi baxın, müharibə noyabrın 10-da dayandı və biz dekabr ayından başlayaraq payız əkininə başlamışıq və mənə gündəlik məlumat verilir. 7000 hektarda artıq payız əkini aparılıb. Ən maraqlısı bundan sonrasıdır. Bu həftə Ermənistanın baş nazirinin müavini Tigran Avinyan bildirdi ki, ölkəsinin kənd təsərrüfatına yararlı ərazilərinin 40%-dən çoxundan istifadə olunmur. Buna görə də orada texniki çətənə ekiləcək. Çətənə. Düzdür, texniki çətənə marixuana demək deyil, bunlar kannabis adlı bitkinin iki fərqli növüdürlər, amma bununla belə kifayət qədər qəribə qərardır. Niyə məhz çətənə? Nəzərə alsaq ki, azad edilmiş torpaqlarda ermənilər 90 min hektarda taxıl əkiblər, demək, indi orada taxıl tədarükü kəskin şəkildə aşağı düşəcək. Bu halda iki sual çıxır. Ermənistandakı əkinə yararlı torpaqların doğrudan da 40%-i boşdursa, niyə gətirib taxılı? Bir gün azad ediləcəyi heç kimdə şübhə doğurmayan və bunu özlərinin də əla bildikləri Azərbaycan ərazilərində əkirdilər. Və ikincisi, niyə əldən çıxan əkin sahələrini kompensasiya etmək üçün həmin o 40% boş sahədə taxıl yox, məhz çətənə əkirlər? Adının qabağında texniki təyini olsa da, bu hər halda kifayət qədər mübahisəli bitkidir. Məsələn, Amerika onu xaricdən alsa da ölkədə becərilməsi qadağandır. Çünki narkomafiyanın olduğu ölkələrdə ona nəzarət həmişə asanlıqla itirilə bilir.
Üstəlik, dünya bazarında çətənə heç də ən çox tələbat duyulan məhsullardan da deyil. Belə bir vəziyyətdə Ermənistan Qarabağda əlindən çıxan 90 min hektarlıq taxıl əkinini kompensasiya etməyin əvəzinə kifayət qədər mübahisəli olan texniki çətənə əkməyi üstün tutursa, başqa mətləblərin mövcudluğundan şübhələnməyə əsas var. Məntiqlə belə çıxır ki, Ermənistan qeyri-rəsmi çətənə tədarükündən də məhrum olub və indi məhz o itkinin yerini doldurmağa çalışır. Ümumiyyətlə, hazırda İrəvan həm siyasi, həm də iqtisadi böhrandan çıxmaq üçün çırpınmaqdadır və hər iki istiqamətdə çox mübahisəli qərarlar qəbul edir. Məsələn, Paşinyan bu həftə Amulsar qızıl yatağının işlənəcəyini elan etdi ki, bu da həmçinin əsla bir mənalı qarşılana bilməz. Böyük ehtimalla bununla Ermənistan Kəlbəcərdə itirdiyi qızıl hasilatının yerini doldurmağa çalışır, amma yenə də o deyil. Belə görünür ki, ermənilər Qarabağda itirdikləri sərvətləri heç nə ilə kompensasiya eləyə bilməyəcəklər. Ermənistanın ən böyük qızıl mədəni olan Amulsar yatağının istifadəsi planı 2 ildir ki, səngiməyən qalmaqalla müşahidə olunur. 2006-cı ildə Lydian International şirkəti ilə əldə olunan ilkin razılaşmaya görə Amulsarın istismarından Ermənistan dövlət büdcəsinə cəmi 10% veriləcəkdi. Cüzi pay olsa da, bu Ermənistana ən böyük investisiya qoyuluşlarından biridir. Fəqət 2007-ci ildə Rusiya geoloqları Amulsar yatağında uranın və digər radioaktiv elementlərin olduğunu ispat etdilər. Bu, o demək idi ki, yataqda hasilatın başlaması ekoloji fəlakətə gətirib çıxaracaq. Beynəlxalq ekologiya təşkilatları bir ağızdan orada işləri dayandırmağı tələb edirdilər. 2013-cü ildə Şəhzadə Charles İrəvana səfəri zamanı nə pıçıldadısa, aktivlik yenidən başladı. Bu, Britaniya kral ailəsinin yatağın istismarında maralı olması kimi də yozulurdu. 2013-2018-ci illərdə Britaniyanın Ermənistandakı səfirliyi ilə Lydian International şirkətinin nümayəndələri arasında 50-dən çox görüş keçirilib. Nəhayət, Amerika Birləşmiş Ştatlarının Ermənistandakı keçmiş səfiri Richard Mills 2018-ci ildə səlahiyyətə başa çatıb gedərkən incə diplomatik ehyamla Amulsarın istismarının vacibliyinə işarə vurmuşdu. Paşinyan hakimiyyətə gələn kimi qızıl mədəninin istismarına çalışsa da, ekoloqların və yerli əhalinin güclü müqaviməti ilə qarşılaşdı. Mütəxəssislər Arpaçay, Varatan çaylarına, Göyçə gölünə və Cermuq mineral su mənbəyinə böyük zərər dəyə biləcəyi haqda ciddi xəbərdarlıq ediblər. Rusiya yaxın siyasətçilər də qəti şəkildə Amulsarın istismarına qarşıdılar. Bu, ortada həm də geosiyasi motivlərin olmasını sübut edir. Yəni, Qərb yatağın istismarını istəyir, Rusiya isə yox. Belə bir vəziyyətdə Paşinyan hətta iqtisadi tənəzzülü bəhanə gətirib, Amulsarın işlənilməsinə start versə belə, bu ona elə qızıl qiymətinə başa gələ bilər. Taleyin daha bir ironiyası. Ermənistan ekoloqların son dərəcə ziyanlı sayaraq müharibə elan etdikləri layihənin icrasına başlamaq istədiyi halda, bu həftə Azərbaycan Prezidenti İtaliyanın Maire Technimont Group şirkətinin sədrini video formatda qəbul etdi. Bu şirkət yaşıl kimya istiqamətinin pionerlərindəndir. Söhbət yüksək ekoloji standartlara cavab verən kimya sənayesindən gelir. Bu, o deməkdir ki, əgər işğaldan azad edilən Qarabağ yenidən qurulandan sonra ekoloji cənnətə çevriləcəksə, Ermənistan əksinə ekoloji cəhənnəmə dönmək istiqamətində gelir. Eyni zamanda cənab prezidentin sözlərində digər ölkələrin götürməli olduqları başqa bir ibrət də var idi. Biz həmişə sözümüzü tuturuq və razılaşdırdıqlarımızın hamısını icra edirik. Həmçinin, keçən il tariximizdə yaşanan çətin vaxtlarda biz İtalyan xalqının bizimlə həmrəy olduğunun şahidi olduq. Biz İtaliya mediasının bu məsələyə obyektiv yanaşmasının şahidi olduq. Və onu da gördük ki, imzaladığımız və vurguladığımız məsələləri reallığa çevirdik. Çünki İtaliya və Azərbaycan strateji tərəfdaşlardır. Strateji tərəfdaşlıq haqqında sənəd imzalanıb və reallıq da bizim strateji tərəfdaş olduğumuzu göstərir. Beləliklə, biz ümid edirik ki, İtalyan şirkətləri bizim ərazilərimizin bərpası ilə bağlı layihələrdə çox fəal olacaqlar. Yəni, biz heç nəyi unutmur və hər kəsə bizə göstərdiyi münasibətə uyğun davranırıq. İtaliya hazırda Azərbaycanın Avropadakı əsas tərəfdaşlarından birinə çevrilməkdədir və bu ona yaxşı dividendlər vəd edir. Elə bizə də. Halbuki, ədalətin yanında yer alsaydı, bugün məsələn Fransanın da şirkətləri eyni yerdə ola bilərdilər. Amma onlar, belə görünür, Paşinyanın Ermənistan iqtisadiyyatını bataqlıqdan çıxarmaq üçün bu həftə buraxdığı 700 milyon dollar həcmində avro obligasiyaları almaqla kifayətlənməli olacaqlar. Səslənməsi qulağa çox yaxşı gəlir. Avro obligasiya. Əslində bu nədir? Adında avro olması sizi çaşdırmasın. Bu sadəcə olaraq tarixi ənənədir, çünki ilk obligasiyalar məhz Avropada buraxılıblar.
Təsəvvür edin ki, mən sizdən 10 manat borc alır, əvəzində sənəd verirəm ki, bu kağızın sahibinə 2025-ci ildə 15 manat verməyi öhdəmə götürürəm. Siz həmin sənədi 2025-ci ilə qədər saxlaya, yaxud məsələn 2022-ci ildə 12 manata sata bilərsiniz. Bu halda mən vədəsi çatanda həmin məbləği onu alan şəxsə ödəməliyəm. Amma o da obligasiyanı başqasına sata bilər və s. və ilaxır. Yəni, obligasiya alınıb satıla bilən borc öhdəliyidir. Başqa sözlə, Ermənistan 700 milyon dollarlıq avro obligasiyanı uğurla buraxıb sözləri nə qədər təntənəli səslənsə də, praktikada bu o deməkdir ki, Ermənistan 700 milyon dollar borc alıb. Həmin borcu da ən yaxşı halda texniki çətənə, amulsar yatağı kimi mübahisəli iqtisadi layihələrə, müharibədən sonra üzləşdiyi sosial problemlərə xərcləyəcək. O da ən yaxşı halda. Ən pis halda isə böyük bir qismi, artıq fatihəsi oxunsa da hakimiyyətini hər vəçlə qorumağa çalışan uğursuz diktatorun tərəfindən mənimsəniləcək. Bu həftə Paşinyanın parlamentinin qəbul etdiyi yeni məhkəmə kodeksi hüquqi islahatlardan çox başqa mətləblərdən xəbər verirdi. Yeni qanuna görə həm İrəvanda, həm də bölgələrdə saxlanılma, həbs, axtarış vəsadətlərinə baxmaq üçün ayrıca hakimlər təyin olunacaqlar. Məsələ ondadır ki, indiyə qədər Paşinyana qarşı etirazlarda saxlanılmış müxalifət fəallarının demək olar ki, hamısı azadlığa buraxılıb. Hakimlər onlara heç bir cəza tətbiq etməyiblər. Cavabında Paşinyan özünün nəzarətində olacaq yeni hakimlər təyin etməklə müxalifəti cəzalandırmaq üçün hüquqi mexanizm formalaşdırmağa çalışır. Məhkəmə kodeksinin dəyişdirilməsi hakimiyyətə imkan verəcək ki, özünün nəzarətində olan hakimlərin vasitəsilə müxalifətə qarşı repressiyalar apara bilsin. Buna isə deyəsən, çox ciddi ehtiyacı olacaq Paşinyanın. Yadınızdadırsa, biz ötən həftə Robert Kaçaryanın hakimiyyətə gətirilmək planlarından danışmışdıq. Hadisələr inkişaf etdikcə bu istiqamətdə vəziyyət bir qədər də aydınlaşır. Ermənistanda Vazgen Manukyanın başçılıq etdiyi 17 partiyadan ibarət Birləşmiş Müxalifətin ömrü sona çatmış sayıla bilər. Manukyan seçkidə iştirakdan imtina etdi, qalanları isə əksinə düşünərək onunla yollarını ayırdılar. Parçalanan hərəkatın bəzi üzvləri keçmiş prezident Serj Sarkisyanın, Rusiya yönümlü milyarder Gagik Tsarukyanın, Milli Təhlükəsizlik Xidmətinin keçmiş rəhbəri Artur Vanitsyanın və Daşnak partiyasının da iştirakı ilə Robert Kaçaryanın ətrafında birləşdilər. Məlum oldu ki, onların Vətənin Xilası Hərəkatı adlanan birliyi vaxtilə Azərbaycanda xarici göstərişi ilə yaradılmış Milli Şura kimi bir şəxsin ətrafında süni olaraq formalaşdırılmış sintetik qurum imiş. Xaricdə həmin şəxslə bağlı planlar dəyişən kimi qurumun da papağı boş qaldı. Kaçaryanın özü isə bu həftə artıq 5-ci dəfə özü də məhkəmənin icazəsi olmadan Moskvaya uçub. Artıq Paşinyan onun heç bir addımına mani ola bilmir. Həmin addımlar isə açıq-aşkar hakimiyyətə doğru atılır. Maraqlısı odur ki, Kaçaryan Moskvaya gedərkən Ermənistanın ilk prezidenti Levon Ter Petrosyan Amerika Birləşmiş Ştatlarının oradakı səfiri Lin Treysini qəbul edib. Bir saatdan çox çəkən görüşdə onların Ermənistan və Qarabağdakı vəziyyəti, həmçinin Amerikanın Qarabağ ermənilərinə yardım göstərməsi kimi məsələləri müzakirə etdikləri xəbər verilir. Amma hazırda müxalifətdə olan keçmiş prezident bu mövzuları müzakirə etmək üçün nə qədər münasib şəxsdir? Ona görə başqa versiyaya nəzər salmaq lazımdır. Əgər Moskvadakı görüşlər Kaçaryanın hakimiyyətə gəlməsinə hazırlıq mərhələsidirsə, bunun cavabında Amerika Ermənistan müxalifətində kimlərlə işləyəcək? Belə çıxır ki, Ermənistanın daxili siyasi vəziyyəti 1998-ci ilə Kaçaryan-Ter-Petrosyan mübarizəsi dövrünə qaytarılır və yaranacaq yeni köhnə vəziyyətdə nə Paşinyana yer var, nə də hazırda ona qarşı müxalifətdə olan 17 partiyanın aliyansına. Ölkədəki siyasi balans təzədən Qarabağ klanı ilə köhnə elitanın bir-birini tarazlaşdırılması üzərində qurulacaq. Ermənilərin çoxu deyəsən artıq ölkənin bu siyasi və iqtisadi böhranların qara zolağından çıxacağına inanmayaraq onu tərk etməyə çalışırlar. Bunu Rusiya Daxili İşlər Nazirliyinin açıqladığı rəqəmlərdən görmək olur. Ötən il Ermənistanın 30.500 vətəndaşı Rusiya pasportu alıb. Halbuki 2019-cu ildə bu rəqəm 24.000 idi. Başqa statistikada maraq doğurur. Son 3 gün ərzində Ermənistandan Rusiyaya 3.900 adam gedib. Rusiyadan Ermənistana isə 3.400 adam qayıdıb. Həmin o 3.900 adamın cəmi 1.423 nəfəri Ermənistan vətəndaşıdır. Bəs qalanları kimdir? Tutaq ki, bir qismi Ermənistanda olan bəzi xaricilərdir. Amma yaranan kəsri bununla doldurmaq mümkün deyil axı. İstər-istəməz bu versiyanı qəbul etməliyik ki,
Rusiyaya gedənlərin çoxu Ermənistan vətəndaşı olmayan ermənilərdir. Başqa sözlə, Qarabağ erməniləri. Bu isə öz növbəsində o deməkdir ki, hazırda Qarabağda yaşayan ermənilər reallıqda orada öz gələcəklərini görməyərək imkan daxilində qaçmağa çalışırlar. Çünki onlar başa düşürlər ki, üçüncü variant yoxdur. Ya Azərbaycanın bayrağı altında yaşamağı qəbul etməli, ya da qeyri-müəyyənliyi bacardıqları qədər uzatmağa çalışmalıdırlar, amma sonda o da yenə Azərbaycanın bayrağı altında yaşamaqla nəticələnəcək. Gördüyümüz kimi hadisələr maraqlı istiqamətdə gedir. Onları diqqətlə izləmək və düzgün nəticələr çıxarmaq lazımdır. Biz sizin üçün bunu etməyə çalışacağıq. Siz də Azvijn izləyin və əlbəttə ki, möhkəm olun.